kanala abunə olmağı və bildirişləri açmağı unutma. Mən razıyam, mənim qoşa tapancalarım var. Mən dönmə razıyam, mən bol. Siz oyundasınız? Haa. Nə, tez. Burdan, aya burdandır. Aya burdandır. Haradan? Mən baxın. Yaxşı, gəldik, gəl. Ədir, yaxşıdır, easy-dir. Oradan yol ola bilməz daha yani. Buradandır. Salamlayın bəylər. Mən tək video, vurdum, yeni videoda sizə. Salam aleykum. Qız. Mən təkim, mən burada xəbəriniz var. Ay, qız, Hunter, qız Hunter. Heç nə, Hunter. Divanı qoyma, inan sana. Qaşdı. Amma qon mən oyatdım, amma səni vurdu. İbnə. Amma bilmədim də, elə bildim adi zombidir. Yuxarı qalxın, tez yuxarı qalxın. Döyüşmədən yuxarı qalxın. Amma gec döyücə, yadından çıxdı. Amma mən öyrəşmişəm ki... Ay, tutdu mə. Mənlikdir. Amma mən öyrəşmişəm ki, burdakı düşü zombiləri hamısını öldürüm keçim. Amma elə eləmə, qapını gördünüz o istiqamətə. Amma tabletka var burada. Bırak götürüm. Yoxdur da. Apteskan var mı ki mənim hala? Amma kimdir mənə qoyun? Baxsan. Oy, vay ya, kalaşa var burada. Kalaş bəxti. Gəlin götürün, istəmlə. Sefton kalaşı sevir, ona asobu saxla. Ətağa, yuxarıdan vurma. Bir dənə imişsən demə. Mən hansısa qoşa tapanca götürürəm, nəyisi. Kalaş. Amma başqa silah tapsaq. Getdik, babamı çək. Ayaq vur bunu. Haa, qustu. Kimdir mənim arxamda? Arxamda duran kimdir sən canı? O qədər adam var ki. Təbii ki, Mark. Yetim, qusum üstümə işinə görmürəm. Ona görə vurmalısən ilə sağa sola da görsən. Yox, qeydim. Məndə bomba var, yəni qusmuq bombası. Yox, işlətmələ, lazım deyil. Ay bilə, əllədi mən. Əllədi, bardürdə əllədi. Bax, bax. Bunlara güvən yoxdur. Gəldim, poltaladım, yoxdur maddən olurlar. Amma o PPAP Rex oynuyurdu. Hara getdin, tete? I have a pen. I have an apple. Düşməli yaşa, davay, düşün. Bax, oradasın. Gəl. Babaş. Güngülvari canım getdi. Güngülvari yox, əməli də getdi. Məndə getmədi. Bardırın üstünə tutulandım. Abi, özünüzü öldürdü sonra. Hə, burdaydı onsuzda, çox qulağa getməyəm. Ay, mənə şeyliyilər, ay. Can var burda, tete gəl. Septemi orada şeyliyilər. Septemi şeyliyilər, septemin günahıdır çünki qabağa qarşıdır septem. Ay, vurma, dümsük. Can deyilmiş, yox. Babuymuş. Sağ ol, olan canlı sənə. Ay, yanıq güllələr, hanım. Dəyməz, brad, nuş olsun. Böyle şardada güllələr. Brad, düşmənlə düşməkdənsə dostun əlindən yer. Əslində, o bilə. Burada bu var, yox, bu şey deyilmiş, elə bildim şeydir. Qız ağlayan qız deyilə bildim. Ay, bu izlədir. Ədə düz gedirik, keçən evə burda. Onlar gəlmir düz. Gəlin, Mark, Tete, gəlin. Gəldik. Jokey var deyəsən. Bu güllər mən niyə tərs vururam, mən niyə pritsel vuramıram vəbşi, niyə bir tutamıram? Məndə nələdi? O evlə, sniper var. Nəsib, o sniper var. Tete sniperləri götünə soxur ona görə. Amma orada qabaqda molotov var, limitsiz, haradasa olmalıydı. Benzin var burada. Hə, bax orada. Polkalara bax. Lomotov da burada da. Lomotov, bilə, molotov. Limitsiz molotov, gedin götürün. Yeah. Bilə, qoşa tapanca olsaydı qəşə olardı. Hə, hala bu? Sabah qoşa tapanca məndə deyin.
Bak görən kimi götürəcəm, sayı heç vaxt verməyəcəm bir. Amma komandər də qoşa tapanca. Neynisən? Mənə verib eləmə, bırak. Məndə tapanca var. Buca var? Hə. Aaa, tutu, qoyma, ay bülə. Amma ölümünü deyəsən əvvəldən hiss eləyirsən sən. Molotov ata bilərsiniz. Məncə atım çünki çoxdular. Mən də attım, bülə. Desəydim atmazdım. Noah, haradasan sən ki, canın deyilə getmirsən. Amma nə qədəm zombi gəldi, sən getdim mən molotov götməyə bir dəndə. Mən də. Amma qoboyda zombi gəldi, təntidim ta bilmədim, nağarım. Arxaya getmə. Ha, yoxdur tam molotov, abi, oxlar var, var. Hə, molotov götmüşdüm, xeyli var. Limitsizdə orada molotov. Var, amma var, var. Limitsiz bir zombi ilə. Bunu niyə partlatmadınız be ya? Amma nə bilim, molotov partlatdıq. Görmədik. Yox, eləndə saxla kömə ilə partlayım. Yox, eləmə. Hunter var, Hunter var. Haradan bilsin var. Gözlə. Səsini eşit. Gözlə qoy gəlsinlər də sonra, ayda, gözlə gəlsinlər də nə. Onları oyatmaq lazım ki, çıxsınlar gəlsinlər onlar. Ay, tutdu, tutdu məni. Of, nə yaxşı elədi. Bir Hunter var. Harada tutdu, hə, böyle düz yanımda. Son bilərsiniz, düz yanımızdayım, bütün canımı apardı yətə ağa. Ay, necə görməksiz adamlarsınız. Öpürəm. Valla, mən ay, tutdu, duyum, tutdu, bari zorladılar. A, bax, bana nətər eləyim, bax, bu nətər eləyim sən, bax. Uzaqdan çalış, tutur. Ha. Amma uzaqdan tutur deyəndə, amma şey, babaşa güllə atıram ki, bəlkə dil qırıldı da, yəni. Can vuracaq, eşi axtarlan. Oy, bülə. Oy, yeah. Gəl, ə, tabli, ala. Ala bunu ye. Ki, qaytardı özümə verdi. Ə, özümə niyə versən? Burda mıq? Sırtın, sırtın, çək. Bozul. Millet burdan diyor, alıyor burdan. Amma Hunter düz ağzınızın içində hoppanır ora bura. biz niye bu da özümüz olduk? Oy bıyya. Amma bu hardan çıxdı, bu düşüyor hardan geldi. Hardasız? Mən özümü yandırdım işte. Qafir. Mən de özümü yandırdım. Ay böyle mən de yandırdım dalba öpçüyü. Amma niye yandırırsınız özünüzü? Özümü yok. Mən dalba yobam, sağın olup. Ben özümü yandırmadım. Burası gördüm, elə bildim molotov yoxdu. Elə özüm işlətdim. Sən demə kimsə işlətmişdin. Qaçın, qaçın, qaçın millət, qaçın. Vəziyyət pisdir orada. Vəziyyət tetədə pisdir. No abi. Ay bu nə? Ay no, şey ver, tabletka ver daha şeyə. Babaş tabletka ver. Gəlsin verim. Ora getməyin də xahiş edirəm. Gəl kim gəldilər yenə. Hardasan babaş? Ay bastılar şeyə tetə. Basmadılar tetə burada yanımızda. Ay bilə nə qədəmdilər? Ay kimdə molotov var atın. Qutardı. Mən də öldürdülər. Axı bütün kimi molotov işlətdi. Mən də öldürdülər, öldürdülər, çıxar. Elə qoy sən, elə qoy sənə başlar qarşısına, hamısı yığışsınlar başına. Gəldim, baba, baba. Ooo. Amma bu nə siyasət aparırsınız? Gözü çanı, canımı sağaldım. Amma gəlin, gəlin, gecikirik, gəlin, leşlərin istiqamətinə. Orada deyil, buradadır, buradadır, buradadır. Buradadır, tapdım. Aa, yenə gəldi ondan. Aa, bura qaz sökməliyə, mən də bunları yandırıram. Amma yox, şnura bax, haradansa yandırmalıyıq. Hə, bombaymış, qaçın. Qaz tökürük, qaz tökürük, 3 dənə qaz tökürük ora. Harada amıq, məndə göstərmir axı. Amıq, deyil 3 dənə qaz tökürük, birini tökdüm. Bəyax, var idi. Şey atın. Gel, benzin tapmalıyıq, gel, tapa. Ay, özümə yıxılacam bu dəqiqə. Allah, haradasan? Burda. Nə araq durayım? Amma Joke gəlir uzaqdan, məni tutara. Bax, sizə xəbər edirəm. Burada da Hunter səs. Yəm. 2-2 gedib şeylər. 2-2 gedib. Biz babaşla bir yerdə gedirik, siz bir yerdə gedin. TT gəl. Ənənəvə olaraq bir yerdə. Hunter arxanda. Ha, burada, burada. Gedin, benzin tapdım, gedirəm buram. Get, qoruyuram. Sən niyə mən vurdun? Biz o qədərdən sonra qoruyuruq. Amma komandə işarə gəlmədi ki, 3 dənə benzin tökmək lazım. Yəqin birinci sən gəldin deyə bağdı. Yəqin bağa düşüb mənə göstərməyib. Bəlkə sizi də göstərib, nə bilim. Birini də gətirin. Axtar. Septə mən sənə gedirəm. Septə mən sənə gedirəm bir yerdə.
Patapoyun o. Görsən denə. Ha uzaqdakı zombiləri vurmayın. Uzaq. Ay soxun sizə. Tapdım şeyi. Adı nədir onun? Benzini, axırıncını. Zombilər də səni tapdı. A kalaşnik var burada. Götür damıq, götür. Ya yox, olmaz. Mən benzin götürdüm. TT ənənəvi olaraq. Vəfət TT orada var. Kalaşnikov götürərsən. Oy bla kalaş. Bel arağa. Bəli, hardaydı o bir şey yeri bu arağa benzin qəmbəsində. Çoxuma çox dolacaq. Əs**in qəzənizdə, bir dənə pox yənsiniz, kirə mağa girdi. Hə, qaldır nə onu. Soxun, gəlin bura, su, üçüncü benzini də qoydum. Ay, belə, cömbul düzmənim yanındadır. Amma... Hiss eləyirəm, hiss eləyirəm. Ay, hamısı yəni, mənim yanıma yığışdı. Təzə canımı sağaltmışdım. Təzə canımı sağaltmışdım. Nəyinə sağaltmışdım? Ay bilə, o başdan zombilər mağın üstünə gedirlər, yəmsə. Mənim üstünə yığılışdılar, yəmsə. TT-nin son şeyləridir, son nəfəsləridir. Tək başımı öldürdüm. Onlar rahat olmuyum. Temas, siz gəlin. Geçin. 53 canım qaldı. Nə oldu, nə oldu, nə oldu? Amma bunu partladır, heç nə. Çəkilin, partladıram. Partlad. Çəkilin. Tərəm çəkil. Mən gəl təyirim seni. Evlətdə onun qavraşına. Tam bu hafta ne çəkil orada. Amma gözdə şey tapacaqsan, xilas edəcəksən ardansa. Ay, dəfər. Dəfər yanında. Ay, nəfs qışqırdı o. Sıçdı o. Amma kapardı, amma kapardı, amma kapardı, amma dillədi. Ay. Ha. Qazan var, istəyən götürsün. Qazan deyil, Jaronikdir bilə, PUBG. Hava bilə. Mənim qılınc, əkədi mənə sözə baltanı götürün. Amma ki, nəsən öldüm, balta çıxmadı heç sənə. Bilə, tam... Ay, tuttu sənə, bu nə var da, qoyma, ay, ay. Maga, bax, yanımda düz keçdi xiyat. Qaldadır, mənə biləm çöldədir. Pox elədi onu, səhvdən pox elədi biləyim. Ət, hava, gördüm dənə, tətə. Ax, ax, jokə gəldi, ay, bunlar mənim üstümə gəldilər, tətə öldü deyə. Ax, elə biləm çöldəydi. Səhvdən sənə, mən rahat olmam. Sifariş verdin sən. Amma canım yox, deyim. Sən, mən... Ay bilə, ay bilə, ay bilə, ay bilə, öldüm. Amma tətən gəlin açın evdən. Allah qapını açsın burad. Mən qalasan olas sənə, heç kim qozuna döylə. Amma kələ məni öldürməsələr. Yanında da molotov var. Qapını mən açdım. Bıya, mən katanamanı. Katana, bu qazan var, gəl qazan götürərsən. Burad, siz qırışın, mən otaqda gözləyirəm də sizi. Burda nəsə var yerdə, molotov. Mən götürmüşəm molotovu. Amma sən Mənə getsən, bom. Burdaydı sən. Aa, bom başım, cadı qorxudur. Diyor, siyə, hazırsan, bombaqdı səndən, ha. Verin! Qaç, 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 babiş, qaç! Yenmədim. Amma atlanaz qalmış daha üzərəmiz. Bir şey deyirəm, bax, bir dənə maraqlı sual verəcəm. Biz qabağa gedirik, yoxsa davab. Qabağa, bu tərəfə. Atlan tapdım. Amma yanan güllələr də tapdım. Hani? Noa gəl bura, noa gəl bura, noa gəl bura. Qoydum içəridə, gəlin götürün içəridə. Noa gəl bura. Ay bilə, ay bilə, ay bilə, qaçın qapını! Ooo, döşəm, döşəm. Amma nə pis qışqırdım, amma jokeyi tutun, amma jokeyi tutun. Ay, sağ ol. Davay, getdik. Nə qalmadı? Getdik. Nə oldu? Ay bilə, bayaq bunu gördüm. Bunlar metal balon gəldilər hamısı. Amma çünki bayaqdan orada gözləyirik ona görə. Ürəyimə damaz tank gəlir, tank. Amma mənim canım azdı. Ölüləm yəni. Mən arxalarda gəzirəm. Mən ortada gəzim, bir nəfər arxada olsun. Qabaqda mənim ən çox can məndədir, gəlin. Oradasız? Hə. Ay, nə olubdu? Ay bilə. Burada silah var, burada silah var. Nə silahı? Dış. Bir dənə bax ki, axırda söz söyüdüm, yet. Aa, tank gəldi, sən öl. Vay, belə ya, ay,
İçəri gir. Ay belə tankı yandıramadım. Tankı yandıramadım, özüm də öldüm. Heç də noha qoydu. Amma özüm şeylədim. Mən qaldı, məni öldürür. Ay tanklar var, hamı məni öldürür. Mən deyə ha. Ay gözəm. Amma kanı tank. Ay gülləm yoxdur. Amma tank anı. Hə, tankı yandırmışam. Yana yana, götü yana yana gəzir orada. Babaş tankı tək başını öldürdü. Amma kimsə yandırmışdı. Kim? Əli tək qalmışdı. Mən sizi qaldırdım. Yaxşı dedim, brat. Mən kalaşda gülləm qutardı. Güllə görsəz mənə xəbər eləyin. Hop. Kimşiyə. Özümüzə xəbər eləyərik. Mənə deyirəm. Bir dənə gəlin himni oxuyab. Gəlin. SSR bayrağının altında gəlin. Yabaxın. Han SSR bayrağı, can brat. Babaş həmişə yolu tapır, babaş yolu tapır. Amma babaş diqqətlə baxır və çatmışıq xərtdən sonra. Babaş girdi içəri, babaş girdi içəri. Skar var. Mən qoruyum bir dənə, cover edeyim mən. Aykalaş var, aykalaş da öyle şeydir. Aykalaş, nədir Apple'ın təzə məhsuludur da aykalaş. Ala, kalaş yerdə. Gəlin bura, can var. Ama şey, şeydir bura. Baxın, ən çox mən öldürmüşəm. Çox yaxşı. Mən qutarmağa yönəlirəm, bura. İkinci yerdə mənə inanamıram. Görsən birinci yerdə babaş görmüş. Ama da sən də yandırmağa görə elədir.